İskender kızı. Ağdam rayonundan, məcburi köçkün. Ad familiyanız xanım? Cəfərzadə İfadə İskender kızı, Ağdam rayonundan, məcburi köçkün. Hal-hazırda nə işlə məşğulsunuz, fəaliyyətiniz? Mən ifadetv.com saytının baş redaktoruyam, jurnalistim. Aydındır, təşəkkür. Mən 2008-ci ildən bu evi almışam, tikmişəm, mənim sərəmdadır. Mən burada yaşayıram, evladımla burada yaşamışam. Evladım indi xaricdə təhsil alır. Mən özüm burada yaşayıram. Mən evdə bir gecə olmamağından əlaqədar, cənab prezident, gözəl xanımım, saat 2-də Atavan Asecinin qoçuları, Toğrul Fərzəliyev, Dəyanət Quliyev, Riyad Axrananın Nicat başda olmaqla işçilərini pulla satın alaraq, ağır texnikalar gətirərək mənim evimə daxil olublar. Bu gün mənim evimi uçurdublar. Siz baxın, xahiş edirəm, bir oranı çəkin, necə uçurdublar. Kırışanı çöldən elə qoyublar ki, çöldən gedəndə kırışa görsənsin ki, yəni ki, burada ev var. Mənim evimi görün necə dağıdırlar. Mən bir işə getdiyim paltarla küçədə qalmışam. Mən iki gündür ki... Çöldə gözlü qapını açanda. Mən iki gündür qapının ağzında qalıram. Polis orqanlarının qapısının ağzında, prokuraturanın qapısının ağzında qalıram. Mənə deyirlər, sən yuxu görmüşsən, elə bir şey olmaz. Bəli, yuxu görmüşəm, düz deyirlər. Çünki mənim məmurlarım hamısı yuxu görürlər. Hamısı yuxu görürlər, bizi meydanlara səsləyirlər. Bizi prezident aparatının qabağında özümüzü yandırmağa məcbur eləyirlər. Bunu eləyən məmurlardır, xahiş eləyirəm, başda baş prokuror olmaqla. Cənab prezident, bu işin sifarişçisi Atabank Aseci, bu işin sifarişçisi Riyad Axrana, bu işin sifarişçisi məhkəmə tibbi ekspertizasının, məhkəmə bunu çək, məhkəmə tibbi ekspertizasının rəisi Fuad Cavadovdur. Fuad Cavadovun mənlə düşmənçiliyi var. Çünki mənim o birisi evimi banka qoyub, bankın keçmiş Atabank Xəzər filialının müdürü, Aydınla 51 olub banka qoyub batıran Əskərov Nazim. Hansı filialının müdürü idi? Xəzər filialının müdürü Aydınla 51 olub banka qoyub bu evimi batıran Əskərov Nazim Fuad Cavadovun dayısı qızının əridir. 3 dəfə, 4 dəfə, 3 nəfər 51 olan dələduzu məhkəməyə çıxardıqlar. Bugün cənab prezident, gözəl xanımım, 4 ildir dələduzlara cinayət işi gedir. Mən cinayət işinin dələduzluqla Genis Rekordlar kitabına düşmüşəm ucə. Yenisi rekordlar kitabına bu qədər cinayət işi gedərmi? Bu qədər cinayət işi olarmı? Bu qədər dələduzluq olarmı? Dələduzları dəstəkləyən məmuru tapmaq lazımdır. Azərbaycanda olan dələduzluqlar heç bir yerdir. Hansı məmurdur, hansı partiyadır ki, bunları dəstəkləyir ki, bunlar bundan ruh alaraq, duh alaraq bu şeyləri eləyirlər. Mənim evim sökülməmişdən qabaq, 2 gün qabaq həmən dələduzları, bankın işçisi bu həyətə gətirmiş, gecə ilə mənim evimi dağıtmışdır. Cənab prezident, gözəl xanımım, mən sizi bilirəm, bildiyim üçün sizə müraciət edirəm. Mən onların madar elədiyi yola getmirəm. Sizdən kömək istəyirəm. Mən küçədə qalmışam. Siz bilin, sizə deyirəm, bu çəkiliş olur. 2 gündür mən bu qapının ağzında, asfaltın qırağında yatıram. Əgər ölsəm, qoyun mənim bu video çəkilişim qalsın. Gələcək nəsillərə də ibrət olsun ki, bəli, Azərbaycan qadınına, bir jurnalistə, baş redaktora, Atabank Aseci, Riyad Axrana, dələduzlarla birləşərək nə gün olur? Yenə sizə bildirirəm, mən yenə küçədə ölənə qədər aclıq elan eləmişəm, küçədə qalacam, bir dəst paltarımla işdən gəldiyimlə. Eybi yox, qoy bu yolda ölüm, amma səsim sizə çatsın.